fəqrələrin arasında bir-birini birləşdirən, hərəkəti təmin edən oynaqlar var. Bu oynaqlarda yaranan duzlaşma, el arasında buna da öyle deyirlər. Biz isə elmi tərəfdən osteoxondroz deyirik, yəni fəqər arası oynaqların degenerativ dəyişikliyi, artroza bağlı yaranan bir problemdir. Burada olan hər bir problem, qıcıqlanma, hərəkət zamanında ortaya çıxan qıcıqlanmalardan boyun əzələləri spazm verir, sıxılır. O yastıqdan düşmə deyirlər, uşaq vaxtı. Bəli, onu yastıqdan düşmə. Belə bir şikayətlər olan insanlar deyim sizə ki, özlərinə uyğun bir yastıq tapa bilmirlər. Gündə bir yastıq dəyişirlər, sonuçta da yastıqsız yatırlar. Sonuçta da yastıqdan istifadə edirlər. Biri Rəhlə xanım. Gah başını yuxarıda saxlayır, gah düz saxlayır, gah göğüs yatmağa çalışır. Amma bu problemlər aradan qalxmır. Ta ki, o ağrı oradan susmayana qədər. Bu duzlaşmadır da mənim. Bəli, boyun fəqərələrində fəqər arası oynaqların duzlaşması və ya bu duzlaşma deyilir. Orada əslində duz yoxdur. Sadəcə yüklənmədən, illərlə toparlanan bir şeydir ki, bu boyun fəqərlərində fizioloji lordoz, yəni boynumuzun belə deyək də yan görüntüsünə baxsaq rengin altında baş boyun üzərində durduğu halda boyun fəqərələri önə doğru bu şəkildə əyilmiş olur. Buna deyirlər lordoz. Rengin müayinəsində bu lordoza dizləşmə və ya da ki, daha doğru geriyə doğru əyilməsi, həmçinin boyunda olan xırt-xırt səslər hərəkət elətdirəndə bu artıq osteoxondrozun bir mənalı göstəricisidir.